Xəbər verdiyimiz kimi, Səbəli rayon məhkəməsində məktəbdə intihar edən şagird Elina Hacıyevanın ölümü ilə bağlı təqsirləndirilən direktor Sevinc Abbasovanın məhkəməsi keçirilib. Qafqaz İnfo xəbər verir ki, məhkəmədə Elina Hacıyevanın anası Sevil Hüseynova sərbəst ifadə verərək deyib ki, qızını 162 sayılı məktəbə qoyandan 2-3 ay sonra problemlər yaranmağa başlayıb. Uşaqlar ona lağıdırdılar, onu istəmirdilər, pis sözlər deyirdilər. Belə hallarla bağlı bir neçə dəfə direktorla görüşüb şikayət etmişdim. 7-ci sinifdə oxuyanda bir gün Elina evə tez gəldi. Dedim, nə olub? Dedi ki, Diana ilə dalaşandan sonra direktor onu məktəbdən çıxarıb. Anamla bacım buna görə məktəbə getdilər. Direktor da onların üstünə qışqırmışdı. Bir də Elinanın sinif yoldaşı Tahir, qeyd edək ki, burada Elinanın sinif yoldaşı olaraq adları çəkilən uşaqların adları şərtidir. Şikayət etmişdik. O qızımı incidirdi. Elina Zəhra ilə dost idi. Tahir ilə də yaxın idi. Sonra Zəhra Tahirə görə Elina haqda şayələr yağmağa başladı. Hamıya deyib ki, Elina lezbiyandır, tərbiyəsizdir. Onunla heç kim danışmasın. Bir dəfə Elinanın boğazında kəsik izi görüb, nə olduğunu soruşdum. Dedi ki, Diana ilə zarafatlaşanda divarda mismara dəyib. Sonuncu hadisə günü isə mən məktəbə çatanda artıq Elina xəstəxanaya aparılmışdı. Həmin gün onu görə bilmədim, yanına buraxmadılar. Səhəri gün bir dəqiqəlik icazə verdilər. Onda da artıq Elinanın vəziyyəti kritik idi. Əlini tutdum, amma heç nə hiss eləmirdi. Reaksiya vermədi. Mən içəri girəndə sinif rəhbəri və sinif yoldaşının anası orada idi. Onları buraxmışdılar, amma məni yox. Hüseynova deyib ki, əvvəlki şikayətlər zamanı direktor şagirdi və valideynləri çağırıb, onlar da üzr istəyib, barışıblar. Bir dəfə Elina məktəbə gedəndə Aynurdan xoşu gələn oğlan Elinaya baxıb. Buna görə də Aynur Elinanın başına su tökmüşdü. O isə heç nə deməmişdi. Əvəzində Diana Aynur ilə mübahisə etmişdi. Bu dəfə Aynurun valideyni Diana'dan şikayətçi olmuşdu. Elina'dan isə yox. Amma direktor bu hadisəyə görə Elina'nı məktəbdən qovmuşdu. Hadisə günü mənə zəng edib dedilər ki, Elina yıxılıb. Amma həkimlər baxıblar, yaxşıdır. Xəstəxanada isə həkimlər mənə heç nə demədilər. Orada Xalidə Bayramovanı gördüm. O dedi ki, heç nə yoxdur. Elina yaxşıdır. Aprelin 5-də bizə demişdilər ki, aprelin 6-sında Elinanı palataya köçürəcəklər. Sevinc Abbasova bizə demişdi ki, günahım var, peşmanam, amma günah təkcə məndə deyil. Abbasovanın vəkili Sadiq Bağırov Hüseynovaya deyib ki, Hacıyeva məktəbə saçı boyanmış, geyimi uyğun olmayan formada və makyajlı gedib gəlirmiş. Vəkil soruşub ki, niyə qızınızın bu hərəkətlərinə qarşı almayıb? Hüseynova bildirib ki, Elina Hacıyevanın sinifində və başqa siniflərdə saçı və formada rənglənən qızlar çox olub. Saçına görə heç vaxt Elinaya irad tutulmayıb. Məktəbin vahid geyim forması olmayıb. Digər şagirdlər də onun kimi geyinib. Yayılan videolarda isə Elina olmayıb. O hər gün dərsdən çıxıb birbaşa evə gəlib. Bir dəfə Elinanın hamamda köynəyinin düymələri açıq formada şəkil var idi. Deyəsən, o həmin şəkili Zəhraya göndərmişdi. O qız da oğlanlara ötürmüşdü. Bu şəkilə görə Tahirin xalası oğlu Murad Elinanı şantaj edirdi. Elinanın xiyarla olan şəkilini də telefonda görmüşdü. Rana ona şəkilini atıb deyirdi ki, videonu da göndəriyim, mən Elinadan bunun nə olduğunu soruşdum. Dedi ki, Rana həmin videonu silib. Elina özünə qapalı uşaq idi, döyüş filmlərinə baxırdı. Otağına keçib, suistlə bağlı kinolara baxırdı. Bəzən də bir yerdə baxırdı. O tez əsəbləşirdi, bir söz deyəndə ehtiyatla demək lazım idi. Vəkil Bağırov deyib ki, Elina gündəliyində yazıb ki, ailəsi, anası onunla maraqlanmır. Hüseynova gündəlikdə belə bir şey görmədiyini deyib. İstintakda gündəliyin bəzi səhifələri cırılmışdı. Direktor Sevinc Abbasova bildirib ki, Hacıyev və Zəhranın münasibəti olduğu Tahir və Mişa ləqəbli Ditkov Muradla birlikdə əyləniblər. Sonra Murad Elinanı şantaj edib və bu barədə polisə müraciət olunub. Direktor soruşub ki, həmin zaman məktəb rəhbərliyinin bu hadisədən xəbəri olubmu? Hüseynova isə direktora bu barədə heç nə demədiyini bildirib. Abbasovanın vəkili Sadiq Bağırov növbəti sualı verir.
Mişa ləqəbli Murad Ditkov Elinanın hamamdakı şəkilini yayacağı ilə şantaj edərək onun üçün minnet etməsini tələb edib. Siz belə bir ağır hadisədən sonra onu niyə bağışladınız? Müdafiə tərəfinin etirazından sonra hakim sualı çıxarıb. Abbasova deyib ki, həmin Murad Ditkov onların məktəbində oxumayıb. Muradın 18 yaşı var idi. Tahirin xalası oğludur. Onun bizə heç bir adiyyəti yox idi. Hüseynova bildirib ki, bu hadisədən öncə də Elina bir dəfə məktəbdə özünü atmaq istəyib. Lakin Diana buna mani olub. Astraldakı hissədə də Elina boğazını kəsəndə də direktor heç bir quruma məlumat verməyib. Hacıyevanın nənəsi Solmaz Əskərova ifadəsində deyib ki, nəvəsini incitdikləri barədə dəfələrlə direktora şikayət etsə də heç bir tədbir görməyib. Sonuncu dəfə dedi ki, çıx ged, bir də mənim məktəbimə gəlmə. Elinanın sənədlərini götürüb üstümə atdı. Elina 6-cı sinifdə oxuyanda məktəbin psixoloqunun nəvəsi Fərrux sinifdə hamamın hamının qarşısında Elinanı öpmüşdü. Onu çox incidirdi. Direktoru şikayət etdim. Dedi, Fərruxun nəvəsi tezliklə ölüb. Ona bir söz deyə bilmərəm. Aynurun istədiyi oğlan Elinaya baxmışdı deyə onun başına su tökmüşdü. Bunu şikayət etdim. Dedi, o qız şəkili şərəf lövhəsində var. Mən ona bir söz deyə bilmərəm. Abbasova deyib ki, həmin məsələlərlə bağlı protokollar var və bu işləri tərbiyə işləri üzrə müavinə tapşırıb. Suallarınızı müavinimə verərsiniz. Bizdə qovulmaq məsələsi yoxdur. Sənədləri də nənəsinin üstünə atmamışam. Azərbaycanda ana 2 az yaşlı övladını bazarda atıb qaçıb. Biqaz Xəzər televiziyasında yayımlanan və Xoşqədəm Hidayət qızının aparıcılıq etdiyi, səni axtarılan verilişinə çıxan və uşaqları bazarda atılan ata deyib. Kişi bildirib ki, həyat yoldaşım dedi ki, anam gələ gedirəm. Yardımlı rayonunda anası gildə istirahat edirdi. Onları ev götürüb evə gətirdi. Anası gildən gələndən sonra dedi ki, səninlə yaşamaq istəmirəm. Sənin qardaşın bacımı saxlamadı. Mən bu uşaqları atamın evindən gətirməmişəm. Bu uşaqların, o da sən, 1 yaşlı və 6 yaşlı qızlarımı bazarda atıb qaçıb. Orada böyük qızım anasından yapışıb deyib ki, məni də apar. Rüqayə atamla qalsın. Şikəst deyiləm. Ailəm şəhid verib. Onun digər 2 bacısı da boşanıb. Aysel Yusif qızı, Big Az. Mən Londonda təhsilimi davam etdirmək üçün getmişdim. Əli ilə orada tanış olmuşdum. Bakıya qayıdanda yenidən əlaqə yaratdıq. Bu müddət ərzində istəmirdik ki, gələcək barədə plan quraq. Hər şeyi zamana bıraxdıq. Bir-birimizi yormamaq üçün belə addım atdıq. Və 8 ildir ki, bir-birimizi yormuruq. Həyatımda Əli var idi. Daha sonra DİHAC qrupu yaradıldı. Öz kollektivimizlə müxtəlif festivallara qatıldı. Biqaz Qafqaz İnfoya istinadən xəbər verir ki, bu sözləri Azərbaycanı Avroviziya 2017 mahnı müsabiqəsində təmsil edən Diana Hacıyeva deyib. O, qazeta jurnalına müsahibəsində həyat yoldaşı Əli Nəsiblə tanışlığından söhbət açıb. Bundan əlavə, DİHAC qızının musiqiyə marağından da danışıb. Qızım, kiçik olmağına baxmayaraq musiqi duyumları formalaşıb. Təbii ki, bu məqamda mən onu dəstəkləyəcəm. Amma mən də bir ana kimi qızım musiqi səhnəsinə getsə narahat olacam. Biz evdə oxuyanda qulaq asır xoşuna gəlir. Lakin biz ona təzyiq göstərmirik. Qoy uşaq kimi qalsın, şəkil çəksin, samokat sürsün. Sonra böyüyəcək, müxtəlif sahələrdə özünü inkişaf etdirəcək. Sənətçi daha sonra feminizm və seksual inqilab mövzusuna toxunub. Feminizm fanatik xarakter əldə edib. Mən buna bərabərlik kimi baxıram. Bəli, mən qadın güclü, ağıllı, gözəl olmağını bəyənirəm və dünya qadınsız qeyri-mümkündür. Lakin kişisiz də çətin olar. Hazırda bu, kişilərin kütləvi təhqir formasını qazanıb. O kişilərə görə təəssüf edirəm, çünki onlara bununla necə yanaşmağı öyrətmirlər. Bütün kişilərə və qadınlara olmalıdır, fikri yürüdülür. Bu da hər şey çətinləşdirir. Azərbaycanda düşünürəm ki, seksual inqilab baş verməyib. Bu planda azərbaycanlı müğənnilər arasında Aygün Kazımovaya minnətdaram. O çıxdı və göstərdi. Mən qadınam, beləyəm,
seksuala mənə baxın. Aycun xanım hərəkətə başladı, lakin lazım olan nəticəni əldə edə bilmədi.